Nazirlər kabineti yanında yeni yaradılan tərcümə mərkəzi dünya ədəbiyatından seçilən nümunələri mükəmməl tərcümədə oxuculara çatdıracaq. Eyni zamanda Azərbaycan ədəbiyyatı antologiyalarının xarici də nəşri və çoxsaylı lüğətlərin tərcüməsi də həyata keçiriləcək. Mərkəzin digər layihələri barədə sıradakı suşetimizdə. Tərcümə mərkəzinin 3 aylıq fəaliyyəti və tərcümələri haqqında dolğun məlumat 5 dildə nəşr olunan kataloqda əksini tapıb. Bundan əlavə tərcümə mərkəzinin kitabları seriyasından artıq 10-a yaxın kitab dilimizə tərcümə edilmişlərə oxucuların ixtiyarına verilib. Mərkəzin təsis etdiyi Dəfnə yarpağı bədii tərcümə mükafatı bu sahədə çalışanların əməyinin qiymətləndirilməsi, işinin stimullaşdırılmasına təkan olacaq. Qurumun nəzdində dil xətaları və tərcümə işindəki qüsurların aradan qaldırılması ilə bağlı tənzimləmə funksiyasını yerinə yetirən Ekspertlər şurası da yaradılıb. Alim məktəb lənnə əlaqələr qurmuşuq və burada da əsasən təbii ki, dil və tərcümə fakültələri o sahənin tədrisi ilə bağlı biz xeyli sayda artıq işlər görmüşük. Yəni mütəmadil olaraq Təhsil Nazirliyinin ali məktəbləri ilə və bu məsələlərdə daha böyük irəlləyişlərin hiss olunacağı artıq ə, cəmiyyət özü də duyacaq. Ölkəmizdə dil və tərcümə sahəsində peşəkarlıq meyarının yaradılması, bu prosesin mərkəzləşdirilmiş qaydada təşkilinə xidmət edən qurumun bu ildən əcnəblər üçün peşəkar dil kursları da fəaliyyətə başlayacaq. Artıq xeyli sayda müraciətlər var və onlar Azərbaycan dilini burada olan əcnəbilər öyrənmək istəyirlər. Regionlarda tərcümə işini beynəlxalq mübadilələri özündə cəmləyən qurum elmi, texniki, tibbi, hüquq daxil olmaqla bütün sahələr üzrə nəşrlərin çapını nəzərdə tutur. Çoxsaylı rəqətlərin tərcümə edilməsi onun fəaliyyətinin mühüm istiqamətlərindən biridir. Gələcəkdə tərcümə olunan sənədlərin, mətn və materialların elektron qaydada qəbulu və ekspertizasının operativ həyata keçirilməsi də nəzərdə tutulur. Dürdana Hacıyeva, Ayaz Qocayev, çarçı. Bu saatda mənim sizə çatdıracağlarım bunlardır. Növbəti çarçı saat 18:30-da rus dilində efirdə olacaq. Hər Allıq.